Bizimkilərin bu həftəki qonağı Tərtər rayon təhsil şöbəsinin aparıcı məsləhətçisi, Tərtərin Səsi Ədəbi Məclisinin sədr müavini Rasim Bayramovdur. İstərdim ki, birinci məktəblərimizdə maddi texniki baza, ikinci şagirdlərin geyimi. Orada o bərabərlik olsun. Bizim baxırsan, polislərimizin xüsusi geyimi var. Ondan deyək ki, yanğın söndürənlərin xüsusi geyimləri var. Bu müəllimlərində olsun. Bizimkiləri daha yaxından tanıyaq.